Azərqaz İstehsalat Birliği yanında Vətəndaş Cəmiyyətinin institutlarının iştirakı ilə yaradılmış İctimai Şuranın ilk iclası keçirilib. Şuraya sədr Xəyal Bəşirov seçilib. Rəşad Quliyev onun müavini, aparıcı Lalə Azərtaş isə katib seçilib. Səs vermə başa çatdıqdan sonra Birliyin baş direktoru Ruslan Əliyev İctimai Şuranın üzvləri ilə görüşüb və müxtəlif məsələlər müzakirə edilib. Qeyd edək ki, aprel ayının 30-da Azərqaz İstehsalat Birliği yanında İctimai Şuraya seçkilər keçirilib.